Yasamal rayonu Süleyman Dadaşov küçəsi 518-ci məhəllə ev 6 mənzil 68-də yaşayan Cümşətin İsmayılovun şikayəti əsasında əraziyə baş çəkdi. Şikayətçi Cümşətin İsmayılov navalçaların bir hissəsinin külək aparması nəticəsində damdan axan suların evə sızdığını bildirdi. O məsələ ilə bağlı Başşəhər İcra Hakimiyyətinə dəfələrlə müraciət etdiyini və məsələnin tezliklə həllini tapacağını bildirsələr də binanın probleminə hələ də baxılmayıb. Bu turbanın həll olunması üçün mən icra hakimiyyəti həyətdə müşavirə keçirdiyi zaman müraciət elədim. Gəldi icra hakimiyyətinin nümayəndəsi də mənimlə bir yerdə baxdıq buna. Elə 4 həftəyə yaxındır. Gedibdi, o gedən gedibdi, hələ də gəlib bunu düzəldən yoxdur. O evin üstündən gələn suyun hamısı tökülür divara, oradan da çökür evə. Evin içinə. Evin içinə mən sizi dəvət eləyərdim, baxardınız. Qapqara idi suyun tökülməsindən. Heyf ki, mən evi təmir elədim. İndi o təmir elədiyimə görə mən heç məhkəməyə də müraciət edə bilməyəcəm. Çünki orada hər şey təmizdir. Ona görə indi mən lazımı orqanla sizin tərəfinizdən müraciət eləyirəm ki, xahiş eləyirəm, bu turbanın başlıq hissəsini düzəltsinlər ki, sabah bir gün yağışlar sezonu başlayacaq. Bu yağışlar evin içinə axmasın. Bir tək bizim ev deyil. 5-ci mərtəbədən tutmuş bu hissəyə qədər bütün evə su sızır. Yəni o qadan yuxarıdan gələn su navalçaya yox, divarlar vasitəsilə süzülür yerə. Alo. Saymır oyna xəttidir yox. Alo. Sayan adam, amma vaxt məsələsi var. Alo. Alo, salam. Başşəhər İcra Hakimiyyəti idi? Bəli, bəli. Kanal 13-dən idi sinarat eləyən. Deməli, kanal 13. Hə? Deməli, bizdə... Kanal 13 bizim mətbuat xidməti var. Bəli. 192-66 33 əzbək edin. Necə, bir dəqiqə zəhmət olmaz təzindən deyin. 192 Aha. 66 33 Oldu, çox sağ olun. Məsələ ilə bağlı Başşəhər İcra Hakimiyyəti ilə əlaqə saxlasaq da zəngimizə cavab verilmədi.